Kurban Bey, kızın telefon xəttin dərdi. Alo. Salam Elgis müəllim. Salam, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi də, yoldaşınızı da. Yoldaşınızın adı nədir? Harun. Harun bəy, Harun Ər-Rəşid. Gözəl adı. Demək, mən də sizi salamlayıram, hamını. Hə, salamlayırıq sizi. Görüntü, heyf ki, görüntü nəsə alınmadı, internetdə problem yarandı, hələlik telefonla danışalım. Qurban çırpınır burada, qurban çırpınır. O birinci süskünlük burada indi müşahidə olunmur. O qədər belə, nətər deyim, qurban yazıq həyəcanlıdır. Və çox istəyir ki, mən çox istəyərdim ki, sən onu görəsən, çırpınır burada. Hə, indi müraciət eləmək istəyir, qurban istəyir, qızından danışsın, buyur. İnternet yoxdur. Görüntü yoxdur. Səsi eşidir, hə, buyur. Zəhra, balam. Salam, salam. Əvvəla salam. Yəni, üzrlə hesab elə. Yəni, mən bütün millətin qarşısında, mən sənə qarşı cavanlıqda böyük haqsızlıq eləmişəm. Yəni, mən istəyirəm ki, hamının qarşısında mən səndən üzr istəyim. Yəni, söhbət onda deyir ki, mən köməksizəm deyənə sənə müraciət elədim. Bir balam kimi, bir qızım kimi, yəni mən hamı qarşısında mən etiraf eləyib. Yəni, mən biraz danışa bilmirəm. Yəni, mən sənə qarşı düzgün hərəkət eləməmişəm, düz deyirsən, mən razıyam. Yəni, iki ay bundan qabaqki verilişdə, yəni, sənin o sözün həqiqətən də böyük həqiqət var idi ki, yəni, düzdür, mən də sənin əlindən tutun məktəbə aparardım, hər yerə gətirərdim. Yəni, mən səndən bir şey istəyirəm də, yəni, indi bir balam kimi, bir qızım kimi hamının qarşısında, yəni, mən böyük səhv tutmuşam, bəlkə də Allah ona görə məni belə cəza verir ki, yəni mən öz səhvimi bilirəm. Səndən bağışlanmağımı, əhv olmağımı istəyirəm birinci dövrədə. Yəni, mən sənin qarşında elə bir ki, yəni bir övladım kimi, necə deyim, səni bağırma basıram. Yəni, uzaqdan uzağa da olsa, yəni neçə illik ayrılıqdan sonra, mən bir də səndən həqiqətən də, yəni, başıma dönərəm, qurban olaram. Yəni, ölərəm sənə ayaqlarının altında, mən böyük səhv eləmişəm. Yəni, mən bir ata kimi, bəlkə də cavan olmuşam, yəni 92-ci il, 22-23 yaşım var idi, cavanlıq aləmi idi. Yəni, insan yaşada olduqca bütün hər bir səhvlərini götür-qoy eləyir. Mən doğrudan da sənə qarşı böyük səhv eləmişəm. Yəni, göz ki, mən hamının qarşısında mən onu etiraf eləyirəm. Yəni, mən bir balaca xəstələnmişəm deyənə, yəni kimsəsiz qalmışam da, mən Bakının küçələrində oyan-buyana, səhərdən axşama can, günlərimi keçirdəm, o qarlı yağışlı günlərdə mən Bakının küçələrində olmuşam. Bunu bir Rəbbim bilir, Allahım bilir. Yəni, bunlar hamısı mən bilirəm ki, yəni mən çox gözəl bilirəm ki, Allah bu cəzanı mənə sənə görə verir. Yəni, mən sənə qarşı, o necə deyim, bir ata kimi davranmamışam deyənə, ona görə də Allah mənə belə bəlkə də bəla verir ki, yəni mən tək tənha həyatda, yəni mənə dünən uşaqlar soruşanda ki, Seyid necəsən? Dedim, valla, mənim həyatımın heç bir mənası yoxdur da. Yəni, mən mənasız bir həyat yaşayıram. Mən hamıya da onu deyirəm ki, yəni, həyatın heç bir mənası yoxdur. Çünki səhər açılar axşama can, yəni, mənasız bir həyat. İnşallah, yaxşı olar. Yox, sən mənə eşidirsənsə, yəni, sənə başıma dönərəm. Bəli, eşidirəm. Qurban olaram, ölərəm sənə ayaqlarının altında bir ata kimi. Yəni, mən səndən bağışlan, bu neçə ildə, yəni, səhvlərimə görə, yəni səndən bağışlanmağımı istəyirəm. Yəni, bəlkə sən mənə bağışlasın, bəlkə sən mənə əhv eləsin, bəlkə həqiqətən də sən mənə bir övlad kimi bağışlasın, bəlkə də Rəbbim şey baxar ki, həqiqətən də, yəni mən səndən bir ata kimi bağışlandım, halallığımı aldım, bəlkə də mənim şey həyatım yaxşılığa doğru dəyişər. Yəni, mən, Allah mənə xəstəliyimə qarşı şəfa... İnşallah, inan ki, mən qəlbim...